2015-ci ilin devalvasiyasından sonra mənzil bazarında yaranan durğunluq hələ də davam edir. Qiymətlərdə ucuzlaşma olsa da, maklerlərin dediyinə görə son bir il ərzində ev soraqlayanların sayında xeyli azalma var. Durğunluğa səbəb manatın dolara nəzərən 2 dəfəyə yaxın ucuzlaşması ilə yanaşı, həm də alqı-satqı olunan mənzillərin vergiyə cəlb olunmasıdır. Elə manatın məzənnə dəyişikliyi ərəfəsinə təsadüf edən bu yeniliyə görə mənzil alqı-satqısı zamanı yeni vergi öhdəlikləri tətbiq olunur. Mənzilini satan əmlakın sahəsinə uyğun olaraq sadələşdirilmiş vergi ödəyir. Maklerlər indi daha çox bir ya iki otaqlı mənzillərə tələbat olduğunu deyirlər. Ev alqı-satqısı ilə məşğul olan Əkbər deyir ki, bu cür alıcıların da əksəriyyəti dövlətdən sökülən evlərinə görə kompensasiya alanlardır. Bu məbləğ də az olduğundan həmin alıcılar daha çox ucuz ev axtarışındadılar. Evlər satılmır. Mənzilləri satan adamlar məcbur olur aşağı qiymətə satsınlar. Ev dəllalı Tələt Quliyev son bir ildə cəmi bir ev satdığını deyir. Alış demək olar ki, çox cüzidir. Verilən pullar çox azdır. 30 min, 40 min, 50 min civarında evlər istəyirlər, o qiymətə də evlər yoxdur. Şəhər arasında yoxdur, ancaq şəhərdən kənarda o qiymətə evlər tapmaq olur. Dəllalların dediyinə görə qiymətlər kirayə bazarında da aşağı düşüb. Bir il öncə 350-400 manata kirayə verilən mənzillər indi 300-350 manatdır. Amma azalan həm də kirayə sorağında olanlardır. 2 ay qalanların çoxusu da işsiz qaldı, imkan olmadı, alver olmadı, işləyə bilmədi, tikintilər biraz zəiflədi, baxım indi gəlirdi, tikintidə fəhləşdirdi, harasa bir iş qururdu. Gəlib kirayə ev götürüb alırdı. İndi onların da xeyli hissəsi məcbur oldu, getdilər, qayıtlar öz yerinə, yuvasına. Onu görüb kirayə bazarda bu saat çətindir. İqtisadçı ekspert Vüqar Bayramov mənzillərin növbəti aylarda da ucuzlaşacağını proqnozlaşdırır. Deyir ki, müstəqil qiymətləndirməyə görə ötən il mənzil bazarında ucuzlaşma 18% olub. Mənzil bazarının həm də rentabilliyi azalıb. Əgər əvvəllər mənzili alıb, müəyyən müddətdən sonra satıb, gəlir əldə etmək mümkün idisə, hal-hazırda mənzil alıb, istər yaşayış binasında mənzil, istər daşınmaz əmlak, ofis olaraq almaq və onu satmaq gəlir əldə etmək imkan vermir. Çünki qiymət azalır. Ucuzlaşma təbii ki, arzu olunandı deyən ekspert əsas məsələni ucuzlaşan bu mənzilləri həm də ev həsrətində olanlar üçün əl çatımlı etməkdə görür. Bununsa yolu dövlət sosial mənzillərin inşasından və digər islahatlardan keçir. Şəkili bilirik ki, 2016-cı ilin dövlət büdcəsindən bu istiqamətə vəsaitin ayrılması imkanlarına baxılsın və xüsusi tenderlər keçirməklə sosial evlərin yaradılması reallaşsın ki və sosial evlər də imkan verəcək ki, vətəndaşlar aylıq olaraq orta hesablan 150 manat ödəməklə iki otaqlı mənzilə sahib ola bilsinlər və nəticədə bu bir tərəfdən az təminatlı ailələrin mənzilə sahib olma imkanı verəcək, digər tərəfdən isə əmlak bazarının qiymətlərinin aşağı düşməsinə gətirib çıxaracaq. Çünki əmlak bazarında olan tələbin bir qismi, yəni alıcıların bir qismi artıq bazardan çəkiləcəklər. Biz təklif edirik ki, xüsusən yeni tikililərdə elektron prosedurlardan istifadə olunsun. Bir mənalı şəkildə yeni tikililərdə qeyri-rəsmi ödənişlər tamamilə aradan qaldırılmalıdır. Şirkət mənzil tikən zaman heç kimə rüşvət verməməlidir. Uyğun qiymətə mənzillər olacaq vədini bu il hökumət də verib. Prezident İlham Əliyevin martın 16-sında təsdiqlədiyi Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin başlıca istiqamətləri sənədində sosial mənzillərdən də danışılır. Azərbaycanda sosial mənzil fondunun yaradılması və dövlət sosial mənzillərinin inşasını nəzərdə tutan layihə hələ illər öncə də hökumətə təqdim olunmuşdu. Amma ortada hələ ki heç bir nəticə yoxdur. Bu il bu məsələnin bir daha dilə gətirilməsi isə yenidən ümidlər yaradır. Hələ ki bu istiqamətdə görüləcək işlərlə bağlı konkret heç bir rəsmi açıqlama olmasa bilər.